Salam, müzakirə saatında xoş gördük hər birimizi. Bugünkü verilişimiz digərlərindən fərqlənir. Onu fərqli edən isə qonağımızdır. Qonağımız gözəl xanım, gözəl insan, yazıcı Mehriban Vəzirdir. Mehriban xanım, xoş gəlmişsiniz. Xoş gördük. Çox təşəkkür edirəm. Çox maraqlı bir təqdimat oldu. Buyurun, necəsiniz? Yaxşı olmaq istəyirəm. Yaxşıyam. Mehriban xanım, Cümhuriyyət Qadınları filminin ssenari müəllifisiniz. Cümhuriyyət qadını, Sovet qadını və bugünümüzün qadını arasında oxşar və fərqli cəhətlər? Çox mürəkkəb və fərqli dönəmlərdir. Bunları bilmirəm bir-biri ilə müqayisə eləmək nədir? Çünki hər birinin altında, o dediyiniz o üç fəsilənin hər birinin altında çox fərqli tarixi, siyasi, ictimai, psixoloji zaman dayanır. Təsəvvürünüzə gətirin, cümhuriyyət qadını, tutaq ki, biz simvolik olaraq onu belə götürürük ki, bu cümhuriyyət üçün çalışmış və cümhuriyyət dönəmində yaşamış qadınlardır. Bunu təbii ki, simvolik olaraq əslində cümhuriyyət qadını, yəni böyük anlamda, yəni bugün də hər birimiz özümüzü cümhuriyyət qadını hesab edirik. Bu cümhuriyyət 18-20-ci il dövrünün qadınlarının fəaliyyətinin, məsələn, bəzi adamlar bizdə, bəzi insanlar, hətta təhsilli, savadlı insanlar elə düşünürlər ki, bizim xalqımızın 10 nəfər, 20 nəfəri getdi Avropada oxudu, cümhuriyyətin nə demək olduğunu anladı və gəldi burada cümhuriyyət qurdu. Bu kökündən yanlış bir fikirdir. Çünki cümhuriyyətin o 2 illik şərəfli cümhuriyyət illərimizin altında 50 illik bir milli hərəkat dayanır. Və bu 50 illik milli hərəkatın içində bir qadın hərəkatı dayanır. Qadın ictimai hərəkatı və qadın xeyriyyə hərəkatı, əsasən Azərbaycan qadınlarının siyasi hərəkatı, siyasi və ictimai hərəkatı xeyriyyə prosesinin içində olub və xeyriyyə cəmiyyətlərinin içində olub. Və eyni zamanda son dönəmdə, yəni cümhuriyyətə bir il qalmış, artıq bu qadın hərəkatı siyasi hərəkata çevrildi və qadınlar siyasi proseslərdə iştirak eləməyə başladılar, müsavatın səslənmə prosesində, seçkilərdə iştirak eləməyə başladılar. Bu, başqa bir dönəm idi, tamamilə başqa, təbii, gözəl və bir oyanış dövrü idi. Yəni, adı üstündə, adı bəlli milli azadlıq hərəkatı, cümhuriyyətə gətirən bir hərəkat və onun içində qadın hərəkatı. Gələk Sovet dövrünə, çünki sualınız o qədər genişdir ki, bunu mən mümkün qədər yığıb-yığışdırmağa çalışıram. Yəni, sualınız geniş diapazonu əhatə eləyir. Sovet dövrü Azərbaycan qadınının faciəsidir. Azərbaycan xalqının faciəsidir. Dünyanın, bəşərin faciəsidir. Eləcə də Rus xalqının faciəsidir. Bütün sovetlərə daxil olan, bütün bu post-sovet məkanının, eləcə də Avropanın, bütün bəşərin, bütün qitələrin faciəsidir. Çünki bunun uzantısı, bunun faciələri, bunun öldürücü təsiri hər yerə yayılıb. Siz təsəvvür eləyin, Cümhuriyyət dövründə dediyim kimi, qadın inkişafı hansı həddə çatmışdı? Bizim qadınlarımız Avropaya təhsil almağa getmişdi. 1906-cı ildə Avropaya təhsil almağa getmişdi. İsveçrəyə təhsil almağa getmişdi Azərbaycan qadını. Yəni, bu səviyyədə olan bir qadını neynədir Sovet dövrü? Siz təsəvvür eləyin ki, yalnız 3200 neçəsə qadının adı represiya olunmuş qadınların siyasında var. Yəni, bu bərpa olunub. Onlar kimlər idi? Cümhuriyyət prosesində, inqilabi prosesdə iştirak eləyən hər kəs, iştirak eləməyən də, sadəcə burjuaziyanın nümayəndəsi olduğu üçün, zadəgan olduğu üçün, bəlli yüksək bir familiya daşıdığı üçün olan qadınlar, bu qadınları uşaqları ilə, körpü uşaqları ilə Sibirə sürgün elədilər. Onların içində şairlər var idi, onların içində parlament işçiləri var idi, onların içində kimlər var idi, yəni yüksək təhsilli həkimlər var idi. Təsəvvürünüzə gətirin ki, Azərbaycan qadınına elə bir zülüm elədilər ki, ot kimi biçdilər. Gözünüzün qarşısına gətirin, otu necə biçərlər? Yəni, yerlə yeksan elədilər, bu qadını məhv elədilər, bu qadının intellektli qadını məhv eləyib
yerində kolxozçu qadınlar yaratdılar. Nə bilim, əlbəttə alim qadınlar da vardı, akademiklər də var. Amma bunlar sovet məhsulu olan qadınlar idi. Onlar üçün milli mənsubiyyət, yəni təhsil onlara milli mənsubiyyətini tanıtmırdı, milli kimliyini bilmirdi, onlar keçmişlərini bilmirdilər, bilmək istəmirdilər, çünki bu xatalı bir şey idi. Və ondan sonraki dövrdə gəlir müstəqillik. Təsəvvür edin, bu boşluğun içində 60-cı, 70-ci illərdən sonra artıq bir yeni dönəm yarandı. İnsanlar düşünməyə başladılar. Məsələn, mən tez-tez misal çəkirəm, baxın, sizə də bir misal çəkim. Mən ali təhsilli və 30 yaşlı bir adam, gözünüzün qarşısına gəlin, ali təhsilli 30 yaşı olan bir insan, yetkin bir insandır, deyilmi? O, öz ölkəsi haqqında məlumatda olmalıdır. Amma mənim ölkəmdə bir cümhuriyyət tarixi olmağından, cümhuriyyətin mövcud olmağından xəbərsiz idim və mənim kimi də milyon insanlar. Çünki sizə bugün bu qəribə gələ bilər. Çünki bizim təhsilimiz, sovet təhsil sistemi bunu bizə öyrətmirdi. Yəni, bir dönəm sovet təhsil sistemi Rəsulzadəni və digərlərini söyməklə məşğul oldu. O vaxt biz uşaq idik. Biz yetkin olanda artıq onların adını yox etdi, artıq onları yaddaşdan sildi. Söymək də bir xatırlatmadır da, heç olmasa. Onu da eləmədi. Artıq o, yəni, belə bir dövrdə insanlar yenə də öz biliklərlə, öz tarix haqqında, öz keçmiş haqqında, müsavatçılıq haqqında, cümhuriyyət haqqında biliklərə yiyələndilər və Milli Azadlıq Hərəkatı meydana gəldi və Azərbaycan ikinci müstəqilliyini əldə elədi. O qadınlar, o sonraki o dönəm qadın fərqlidir, bilirsiniz. İndiki qadın fərqli bir qadındır. Məsələn, indiki qadın çox mürəkkəb bir qadındır. Təsəvvür edin ki, o cümhuriyyət qadını deyil. Cümhuriyyət dövrünün qadını deyil. Çünki cümhuriyyət dövrünün bir aristokrat, zəngin, kübar zümrəsi var idi. Mülkiyyətçi qadınlar var idi və onlar cümhuriyyətə mülkiyyətləri ilə, ürəkləri ilə, bütün varlıqları ilə töhfə verirdilər. İndi bir milli burjuaziya yoxdur. Oğru zənginlər var. Və onlar da cümhuriyyətçi deyirlər, qafalarında cümhuriyyətçilik, könüllərində cümhuriyyətçilik yoxdur. Bu zümrə var, öz ölkəsindən xəbərsiz olan qadın ümumiyyətlə lay-lay, zümrə-zümrə biz onu analiz eləməyə cəhd eləsək, yəni uğurlu bir dövr deyil, amma ümidsiz də deyilik hər halda, tək-tək də olsa, mülkiyyətsiz də olsa qəlbi ilə cümhuriyyətçi olan qadınlarımız çoxdur. Statuslar. Çox uzun bir analiz elədim, gördünüzmü? Facebook statuslarınızın birində belə bir cümləyə rast gəldim. Zəngin arvadları kitab oxumur, çünki onların vaxtları yoxdur. London butiklərindən zinət almağa başları qarışıb. Və orada Tağıyevin həyat yoldaşı Sona xanımı misal çəkirsiniz. Londonda həmin butiklərin müştərilərindən biri Zamirə Hacıyeva dünənləri həbs olundu. Ümumiyyətlə, məmur xanımlarının, ailələrinin bu zəngin həyatı barədə düşüncələriniz nədir? İlk növbədə dövlətimə acıyıram. İkinci növbədə xalqıma acıyıram. Belə bir əhvalatların baş verməsi üçün və bu bir-iki məsələ deyil, bu bir tendensiyadır, hələ dalı da gedəcək. Üçüncü, o qadınların özlərinə acıyıram. Bilirsiniz, hal-hazırda mənim əlimdə, yəni artıq son nöqtəsini qoydum, Gövhər Ağa Cavanşir tarixi romanını bitirdim. Gövhər Ağa sözünü çox eşitmişsiniz, Gövhər Ağa məcidi. Yəni Şuşa haqqında hər hansı bir fotoya baxmaq istəsə, qarşımızda o iki minarəli Gövhər Ağa məcidi. Yəni o qadın onunla özünü abidə qoyub. Təsəvvür eləyin, Gövhər Ağa dünyanın, demək olar ki, Qafqazın ən zəngin qadını idi. Ən zəngin. Təsəvvür edin, Qafqazın ən zəngin qadını nə deməkdir? Qafqaz kimi zəngin bir ərazinin. Gövhər Ağa iki titul daşıyırdı. Qarabağ gözəli və Qafqaz gözəli. Rəsmi titulları vardı və mənbələrdə də bu cür gedir. Bəzən mənə sual edirlər ki, onu kim verirdi? Mən də deyirəm ki, o titulları hansı müəssisənin verdiyini mən bilmirəm. Mənbələrdə bu barədə bir şey yoxdur. Amma biz bəzən elə bilirik ki, bütün bu icadlar bizimlə dünyaya gəlib. Yəni, gözəllik müsabiqələri, filanların qərarlarsa. Bu həmişə dünya var olandan belə bir şeylər olur. Gövhər Ağa, təsəvvür edin ki, ən gözəl, ən zəngin,
bir qadındır və həyatında İbrahim xanın qızıdır və həyatı boyu bir gün səadət yaşamamış bir qadındır. Bütün həyatını ictimai fəaliyyətə sərf eləyib. Məktəblər, mədrəsələr, xəstəxanalar. Təsəvvür eləyin ki, yol körpü salmaq, yol tikmək, Gövhər Ağa bulağı var. Nələr eləyib bu qadın? Deməli, Qafqazın 20 nəfərdən çox aliminə, axunduna, axund yəni din alimi, həqiqi alim, ərçənd ki, biz indi belə din alimlərinə rast gələ bilmirik. Onlara maaş verib ki, yəni, bilirsiniz, qələm adamının çörəyi qələmdən çıxmır. İndiki kimi, necə bizim indi düzdür, dünyada qələm adamlarının qələmindən yaxşı çörəyi çıxır, amma bizim məkanda 200 ildir, bəlkə də neçə yüz ildir belə bir şey yoxdur. Onların işləməsi üçün, çalışması üçün. Baxın, düşünürəm ki, görəsən bu zənginlər, indi həbs olunan bu kimi qadınlar, onlar Gövhər Ağanı tanısaydılar, bu ictimai fəaliyyətə bələd olsaydılar və yaxud Hacı Zeynal Abdının cavan arvadı 70 yaşında, 70 neçə yaşında, 20 yaşında bir qız almış Hacı Zeynal Abdının cavan arvadının taleyini görsəydilər, bilsəydilər, oxusaydılar, görəsən bir dərs çıxarardılar mı? Axı belə bir şey var, mal sahibi, mülk sahibi, hanı bunun ilk sahibi? Malda yalan, mülkdə yalan, get biraz da sən oyalan. İndi bunlar həmin o mal-mülklə oyalanan insanlardır və faciədir, axırı faciədir. O qadının həyatı zatən faciədir. Təsəvvür edin, gah nə bilim Hacı Məmmədov tutur aparır, hansı zirzəmidə işgəncə verir, pul istəyir sahibindən. Gah nə bilim ölkədən qaçır gedir, gah nə bilim qızıllarını satmaq üçün həbs qoyurlar üstünə, hələ qızını da qarışdırır bu prosesə, bu cinayət işinə. Yəni, faciədir bu qadın. Bəlkə də özü o pulların içində bir səadət yaşayıb. Amma əslində, gənəldə, yəni, böyük hesabla baxanda həqiqətən bu faciədir. Yəni, Azərbaycan qadınının öz milli kimliyindən xəbərsiz olması, qadın kimliyindən xəbərsiz olması, ictimai məsuliyyətinin, ictimai yükünün olmaması, gətirib bugünə çıxardır. Yəni, o zamirə, o bugün həbsdə yatan qadının tək onun günahı deyil, onun bu faciəsi. Bu, ictimai prosesdir. Hələ görün, nə qədər insanlar, Zamirə birinci deyil, nə qədər insanlar tutulub, xüsusilə qadınlar, nə qədər həbsdə yatan qadınlar oldu, deputatından tutmuş nə bilim kim, nə qədər. Onlar bu faciəyə salınırlar. Bax, məni incidən, yenə deyirəm, məni incidən dövlətimin bu aqibətidir. Xalqımın və bir də fərd, şəxs, tək-tək olan o qadınların faciəsi əslində bizim faciəmizdir. Biz indi duraq onları qınıya, ay sən pis idin, ay nə bilim, nə idin, amma pisi bir pis eləyən də bir mühit var da. Birinci bəlkə ondan başlamaq lazımdır. Bu qədər. Mervan xanım, bu günlərin ən çox ağır acılı məsələlərindən birincisi şəhid ailələrinə verilməli olan, amma verilməyən qan pulu məsələsidir. Necə düşünürsünüz? Onlara qarşı olan bu hörmətsizliyin səbəbi nədir? Yəni, onların haqqını həmən o London butiklərinin müştəriləri mi yeyib? Bilirsiniz, Azərbaycanda şəhidlik və qazilik qiymətləndirilmir, dəyər verilmir. Məsələn, örnək ölkələr var da, İranı var, Türkiyəsi var, Avropa ölkələri var, yəni şəhidin özünün, ondan adının yüksək olması, anasının, şəhid anası, ümumiyyətlə bizim dinimizdə də var, şəhid anaları cənnətdədirlər, cənnətə gedəcəklər. Yəni, şəhid, şəhid anası, şəhid övladı, şəhid həyat yoldaşı bu xüsusi bir status daşıyan və böyük dəyər daşıyan, mənəvi dəyərlər, əxlaqi dəyərlər daşıyan bir statusdur. Dövlətimiz buna biganə yanaşır. Düşünürəm, bunun səbəbi nədir? Səbəbi məncə odur. Bugün hakimiyyətdə olan qüvvələr, insanların əksəriyyəti Milli Azadlıq Hərəkatında iştirak eləməyib. Müstəqil dövlətin, cümhuriyyətin bərpa olunmasında, ikinci respublikanın qurulmasında iştirak eləməyiblər.
Onlar, məsələn, o 30 min təkcə ilə Qarabağ uğrunda hələ belə şeyə görə, yəni ümumi hesablamalara görə, elə üzdən hesablamalara görə 30 min 25 deyirlər, amma 30 min adamın ancaq siyahıda adı var. Hələ o siyahı biraz da əlavə olunur, yəni bunu araşdıran alimlər var. 30 min adam Qarabağda şəhid oldu. O insanlar müstəqillik üçün, azadlıq üçün şəhid, onlar azadlıq şəhidləridir, onlar vətən şəhidləridir. Qarabağ müsibətini bizim başımıza niyə gətirdilər? Bizim müstəqillik istədiyimiz üçün, Rusiyadan qopmaq üçün, imperiyaya müqavimət göstərmək üçün. Bax, məhz imperiyaya müqavimət prosesində iştirak eləməyən insanlar hakimiyyətdədirlər. Onlar üçün belə dəyərlər yoxdur. Bu, bizi ağrıdan, bizi ağladan, bizi həyəcanlandıran bu proses onları həyəcanlandırmır. Məsələn, mənə çox şəhid anası mənə deyib ki, filan deputatın, indi adını çəkmirəm, indi o adamların adını ona çəkmirəm ki, ona görə çəkmirəm ki, bir vaxtlar deputat idilər, bir vaxtlar vəzifədə idilər, indi zülüm yaşayanların, həbsdə olanlardan olanların sırasına düşüblər. O analar mənə danışırdı ki, getdim filan kəsin qəbuluna, mənə dedi ki, oğlu şəhid olmuşdu, mənə dedi ki, ağlım var idi, uşağı göndərməyəydin. İndi eləsinin uşağı türmədə yatır. Yəni, bilməliyik ki, qapımızı döyəcək bu. Bu zəng bizim üçün də çalınacaq. Bu da acınacaqlı. Dediyiniz suala bir daha dönürəm ki, bu da çox acınacaqlı bir məsələdir. Və mən bunun kökündə ancaq mənəvi problemi görürəm. Hiss etməməyi, duymamağı görürəm. Bir də işin başqa bir tərəfi var. İstərsəməz, məsələn, Putinin bir vaxtlar belə bir bəyanatı oldu ki, SSR-nin dağılmasında dağılması böyük cinayət idi və bu cinayətdə iştirak edənlər hamısı cinayətkardır. Buna görə mi cəzalanırıq? Haradan gəlir bu? Yəni, suallar çoxdur və çox təəssüf ki, bu cür mühüm məsələ ilə bağlı ciddi elmi araşdırmalar da yoxdur. Millət vəkili Tahir Kərimli bugünlərdə himnimiz barəsində təkliflər ilə sürüb. O, himnin uzun olmasından giləylənir və onu mərsəyə bənzədir. Necə düşünürsünüz? Milli qurur mənbəyimiz olan himnimizin uzunluğu onu niyə belə narahat edir? Bilirsiniz, bizim himnimiz ümumiyyətlə, bunu Tahir Kərimli ilə bağlı demirəm. Mən digər bizim himnimiz Kremlin gözünə girir. Bizim bayrağımız, bizim gerbimiz 200 il bu ölkəni oğurlayan, yağmalayan insanların gözünə girir. Və bugün də bu ölkədə 5-ci kolon ayaq üstədir. Fikir verin, kimlərdir bunu deyənlər? Hamısı müəyyən qüvvələrin əli ilə gəlib parlamentdə oturmuş insanlar. Tahir Kərimli Milli Azadlıq Hərəkatında iştirak eləmiş bir adamdır. Elçibəy hökumətində vəzifə daşımış bir adamdır. O niyə bugünə qaldı? Nə oldu indi Mərsiyəyə oxşatdın? Mənim üçün Mərsiyə Tahir Kərimlinin öz həyatıdır. Onun şəxsi faciəsidir. Məsələn, mən ona ağlayıram ürəyimdə ki, sən niyə bugünə düşdün? Bir vaxtlar sən. Bizim himnimizi ümumiyyətlə söz deyəni, yəni bu hörmətsiz ifadələr, ay dəyişilməlidir. Bir vaxtlar Zəlimxan Yaqub da ələ salırdı himnimizi, nə bilim, nə iniriz, nə qayırırız, nə bilim, nə iniriz, belə-belə sözlər. Mən bir hekayə də yazmışdım bu barədə. Məsələ ondadır ki, bu insanların, düşünürəm ki, bir şəxsi bioqrafiyasında axtarmaq lazımdır bu məsələni. Sən kimsən? Kim idin və kim oldun? Haradaydın, hara gəldin? Və yaxud elə əvvəldən haradaydın? Bir də genetikasında axtarmaq lazımdır. Yəni, mümkün deyil. Mən düşünürəm ki, necə olur? 50 milyon insanı, dünyaya səfələnmiş 50 milyon Azərbaycan insanını, Azərbaycan türkünü, heç olmasa bir 70%-ni titrədən, gözünün yaşı tökülən, mən şahidəm, o himn çalınanda, o bayraq qalxanda milyon insan o meydanda ağlaşıb. Biz ağlamışıq. Və
bu gün sən gəlib bizim könlümüzlə oynayırsan, bizim üçün müqəddəs olanla oynayırsan. Bizim dəyərimizə ələ salırsan, bizim dəyərimizə toxunursan. Sən kim olursan? Bir bax güzgüyə, gör kimsən. Çox acınaqlı, çox acınacaqlı və yenə dediyim kimi şəxsi faciədir. Onların faciəsidir. Tahir Kərimli ona qarşı xalqın hiddətinin əvəzinə belə bir müsahibə verdi və müsahibəsində dedi ki, ümumiyyətlə, bu Azərbaycanın himni deyil. Çünki 1920-ci ilə qədər Azərbaycanın himni olmayıb və hətta himnin sözlərini heç Əhməd Cavad yazmayıb. Nə çox bilirsən, dedən sənə. Siz Azərbaycan Xalq Cümhuriyyətinin bilicisi kimi onun bu fikirləri barədə nə deyərdiniz? Deyərəm, bir tək əlbələndiyim ki, cəfəngiyyət danışır. Mənim baxam, uzun illər Azərbaycan televiziyasında işləmişsiniz. Olub elə şeylər. Jurnalistikamızın, televiziyalarımızın, ümumiyyətlə, medianın hal-hazırki durumu sizi qanə edirmi? Bilirsiniz, mən indi azdan çoxdan dediniz, uzun illər işləmişsən, mən də deyim ki, yəni, əgər uzun illər işləmişəmsə, müəyyən bir profesionallığım, peşəkarlığım da olub da, əgər heç məni götürməyək, məni qoyaq bir qırağa. Biz küçədə bir sorğu aparın, görün Azərbaycan televiziyasına öncə baxan varmı? Çox az bir zümrə. Məsələn, faciəli bir şeydir, bilirsiniz, xalqı birləşdirən, ümumiyyətlə ictimaiyyəti, cəmiyyəti birləşdirən bir neçə amil var. Onlardan biri də informasiyadır, xəbərdir. Məsələn, bir misal götürək, yəni Türkiyə toplumu bizə yaxındır, ondan başqa da dilimiz dillə eynidir və biz başa düşürük, bilirik gedən prosesləri orada. Neçə kanal var? Tutaq ki, bir 20 dənə populyar kanal var. Hamısı axşam 7-də mi, 8-də mi, 9-da mı, öz saatında, xəbər saatında ölkədə baş verən, ümumi baş verən mühüm hadisələri işıqlandırır. Müxalifətlə bağlı, iqtidarla bağlı, nə bilim, iqtisadiyyatla bağlı, ümumiyyətlə, ölkə əhəmiyyətli və kim də kimi vurdu, döydü, nə bilim, neynədi, bunlarda içində. Zəlzələsi, vəlvələsi, hər şeyi içində. Və xalq, cəmiyyət. Hər axşam, yəni bu cəmiyyətin, xalqın bir böyük hissəsi deyək də, indi evdə olmayanı var, baxmayanı var, o heç. Böyük bir çoxluq o kanalların hansınınsa qarşısında o xəbər ətrafında birləşir. Bu özü informasiya milli birliyə aparan bir yoldur. Təsəvvürün, insanların fikri ümumiləşir və insanlar eyni məsələ haqqında düşünürlər. Hə, dolların qiyməti bugün düşdü və yaxud qalxdı, eyni bir dalğalanma gedir. Nə bilim, prezident getdi filan, nə bilim, ni yerdə açılış elədi, eyni bir informasiya dağla. Bu, o qədər mühüm məsələdir. Və yaxud hansısa bir mühüm xəbərlər ətrafında xalqın birliyi, xalq birliyə çəkilir, eyni fikrə çəkilir. Nə yazıq ki, bizim ölkəmizdə o yoxdur. Bizim ölkəmizdə əhalinin siz sorusunu neçə faizi Türkiyə xəbərlərinə baxır, neçə faizi Rusiya xəbərlərinə baxır, neçə faizi Azərbaycan xəbərlərinə baxır. Bundan bir araşdırma olsa ortaya dəhşətlər çıxar. Yəni, Azərbaycan insanını birliyə gətirən siyasi mi, iqtisadi mi, nə bilim, təbii mi, təbiət hadisələri ilə bağlı mı birliyə, bir fikrə, bir uzlaşmaya gətirəcək xidməti göstərmir mətbuat. İnsanlar, məsələn, ikrah eləyir. İnsanlar ikrah eləyir bəzən baxdıqlarına. Məsələn, mənim baxmamağımın bir səbəbinin biri də nitq, danışıqdır. Təsəvvür eləyin, elə bir saat durub adamı döyəcəklər. Danışıq dəhşətdir, yəni onu sadəcə bir belə yaxşı bir yumor hissi olan adam lazımdır. Nə yazıq ki, mənim o hissim yoxdur ki, onu ifadə eləyəsən, onu yamsılayasan, onu, nə bilim, ondan bir parodiya düzəldəsən. Bu nədir? Hansı məktəbdə oxumusunuz? Sizi necə seçirlər? Sizi kim seçir? Hansı şərtlərlə seçirlər? Və mən yenə də sizdə günah görmürəm. Bu televiziyaları bu günə qoymaqda məqsəd nədir? Bunu kim eləyir? Bunun başında kim dayanıb? Biz aparıcını necə qınıyaq? Aparıcıdır da, ürək istəyir aparıcı olmaq, ölür aparıcı olmaqdan ötürü
Kimsə zəng elədi ki, mənim yerlimdir, qohumumdur, nə bilim nəyimdir, gətirdilər, onu aparıcı elədilər. O aparıcıda günah yoxdur. Günah bu prosesi yaradanlardadır. Ona görə də sizin sualınız bir mənalıdır. Necə xoşa gələsi bir şey yoxdur ki. Amma o da təkcə ondan da, o da, o, yəni onun da günahı o qədər deyil ki, mənim xoşuma gəlmir, sənin xoşuna gəlmir və ictimaiyyətin xoşuna gəlmir. Xeyr, bunun günahı daha ağırdır. Bayaq dediyim kimi, birliyi pozan. Çıxın küçədə sorğu aparın, görün ölkədə baş verən hadisələrdən cəmaatın xəbəri var. Hər hansı iqtisadi dəyişiklikdən, siyasi dəyişiklikdən, nə bilim nədən insanların xəbəri var. İnsanların ölkəsindən xəbəri yoxdur. Bu məqsədli şəkildə bu cür olunur. Çox sayda hekayənin və ssenarinin müəllifisiniz. Azərbaycan ədəbiyyatının bugünkü günü sizi qani edirmi? Gənclər arasında ümid verici yazarlar varmı? Ümid verici yazarlar həmişə var, gözəl yazarlar var, amma mənim dərdim bugün nədir? Siz təsəvvür edin ki, Azərbaycan tarixi ümumiyyətlə çox maraqlı, çox faciəli, çox ağır bir tarixdir. Və bu faciənin içində insan taleləri var. Çox ağır taleləri var. Təsəvvürünüzə gətirin ki, məsələn, 70 illik Sovet dövründə hanı bizim tarixi romanlarımız? Yoxdur. Başa düşdük. Sovet dövrü onu xoşlamırdı öz tarixini. Məsələn, Cavad xanı qəhrəmandı onu. İbrahim xanı hücum elədiz gecə ilə vəhşi kimi, quldur kimi. Rus hərbiçisi İbrahim xanı quldur kimi öldürdü. Döyüşdə öldürə bilmədi. Gecə ilə hücum elədi, körpə uşaqlarına qədər öldürdü. Yəni, budur Rus hərbiçisinin zatı. Bununla bağlı əsərlər yoxdur. Bəlkə də tək-tək yaranır, amma bu populyarlaşmır. Bu hekayələr insanların beyninə oturdulmur. Məsələn, Ağabeyim Ağa haqqında kimi böyük bir, nəhəng bir qadının hekayəsi yoxdur. Xalq bilmir. Təhsilində yoxdur, marifləndirmə prosesində yoxdur. İndi mən dediyim kimi Gövhər Ağa ilə bağlı yazıram. Möhtəşəm bir qadındır. Nə, indi gözünüzün qabağına gətirin. Gövhər Ağa məhçidi. Qadın adı ilə nə qədər bu ölkədə abidəyi var? Möminə xatundan bu tərəfə gərək Gövhər Ağaya ortada çox az barmaqla saya bilərsən, 3-5 abidə ola bilər. O da ola bilər, ola bilməz heç, onu da dəqiq bilmirik. Bu cür nəhəng adı abidələşmiş xanımlar var. Ondan sonra təsəvvür eləyin, Ummu Gülsüm var, Cümhuriyyət dövrünün şairi. Baxın, nə qədər 37-ci ildə nə qədər insanlar həbs olundu, bilirsiniz, şairlər, yazıçılar, alimlər, böyük insanlar. Ummu Gülsüm yeganə şairdir ki, Bayıl türməsində həbsdə olanda bu rejimin əleyhinə şeir yazıb. O qadın şair yazıb onu. Heç bir kişi şair yazmayıb. O kişi şairlər, böyük şairlərdir. Onların içində Cavid var, onların içində Müşfiq var, onların içində böyük dahi Yusif Vəzir Çəmənzəminli var. Amma onların heç biri yazmayıb. Ümmü Gülsüm yazıb. Hanı onun hekayəsi? Bir Azərbaycan qadınlarına çıxın, o bulvarda gəzirlər, belədən belə soruşun. Ümmü Gülsüm adında şair tanıyırsan, o qadının da günahı yoxdur tanımayanın. Çünki bu möhtəşəm qadının hekayəsi ona çatdırılmayıb. Azərbaycan yazıçısı lazım olan işini eləməyib. Öz yükünü, öz məsuliyyətini daşımayıb. Azərbaycan, mən düşünürəm, məsələn, yazıçısansa, sən hansısa böyük bir şəxsiyyətlə tanış oldunsa, o səni həyəcanlandırmalıdır və bu həyəcanı sən ötürməlisən. Necə olar Ağabeyim Ağanı tanımırsınız? Necə ola bilər ki, Ümmü Gülsümü tanımırsınız? Necə olar Xədicə Qayıbovanı tanımırsınız? Ona görə də yazıçılarımızın, biz yazıçıların bu cəmiyyətə çox böyük borcu var. Çünki illərlə, 100 illə, düz 100 ildə öz məsuliyyətini yerinə yetirməyib. Sonuncu gözəl, əlbəttə, arada sırada tək-tək tarixi romanlar var, onları danmarıq. Amma onların da yəni hekayələşməsi, yəni populyarlaşması yoxdur. Marifləndirmə yoxdur o işlərlə bağlı. Yəni onun ictimai həzmi həll olunmuyub.
Ona görə də yəni Azərbaycan yazıcısı sonuncu ən böyük roman, ən böyük tarixi roman Yusif Vəzir Çəmənzəminlinin iki od arasında romanı qalır, olaraq qalır. Yəni o möhtəşəm şah əsər öz zirvəsində durur. Ondan sonra lazımı əsərlər yaradılmır. Məsələn, bircə Napoleonun, tək Napoleonun təsəvvür eləyin ki, o sevgi maceraları ilə, nə bilim nəyi ilə, filan yerdən filan yerə getdi, filan nə bilim qadına eşq elan elədi. Bəlkə 300 dənə roman var, film var. Yəni, Avropa öz hər addımı hekayələşdirir, hər addımı filmləşdirir, sənədləşdirir, bədiləşdirir. Biz Avropa elədiyini eləyə bilmirik və bunun da kökündə azadlığın olmaması dayanır. Mərhəbən xanım, təşəkkür edirəm vaxtı ayırıb suallarımıza ətraflı cavab veririz. Mən də sizə təşəkkür edirəm, dəvət elədiniz, biraz danışdıq, dərdləşdik. Çox sağ olun. Bugünlük bu qədər, əziz tamaşaçılar. Xatırladım ki, müzakirə saatının bugünkü qonağı yazıcı Mərhəbən Vəzir idi. Sağ olun, salamat qalın.